Bu İsmail Şıxlı'nın son romanı, Ölen Dünyamın demək olar ki son epizodudur. Birdən Kürün sahilindən dikdirə çıxan cığırda əvvəlcə bir cüt qulaq və sonra canavar sifəti göründü. Uşaqlar qorxudan titrədi və qaçmaq istədilər. Evdəki kitabxanaya həm də ziya otağı demək olar. Bu otaqdan əvvəlcə bütün evə, yəni ailəyə, oradan da cəmiyyətə işıq yayılır. Müsahibimiz, tanınmış jurnalist, Azərbaycan Jurnalistlər Birliyinin sədri Elçin Şıxlı da ta uşaqlıqdan o ziyadan dada-dada böyüyüb. Ona görə də Zirkola Az saytının baş redaktoru Elçin Şıxlıya sözün hər mənasında ziyalı demək olar. Ziyalını elə ziya otağında çəkdik. Təşəkkür edirəm ki, gəlibsiniz və təbii ki, belə bir layihədə iştirak eləmək mənim üçün çox maraqlıdır. Çünki bu saat kitabı sevmək, kitab oxumaq zənnimcə ənənəsi zəifləyibdir. Amma son zamanlar deyəsən, dirçəlişə doğru hərəkətlənmə var və bu da məni çox sevindirir. Bilirsiniz, indi müasir dövrdə çeviklik var. Xəbərin, informasiyanın ötürülmə platforması dəyişibdir. Yəni, texnologiyalar inkişaf edir, ona görə məsələn, istənilən insan nədənsə xəbər tutmaq istəyəndə telefon var əlində, smartfon var. Amma bilirsiniz, telefondur, planşetdir. Bunlar məncə mənim aləmimdə hər halda. Bəlkə biz indi biraz başqa devrin belə deyə adamlarıyıq. Mənim üçün canlı biraz bağlantı olmayan bir şeydir. Mənim üçün hər halda. Ona görə kitab mənim üçün həddindən artıq dəyərlidir. Burada olan dünya ədəbiyyatıdır. Rus dilində ədəbiyyat çoxdur. Kitab mənim üçün çox böyük bir şeydir. Bilirsiniz, o kitabı açırsan indi burada məsələn bir xeyli, ən azından mənlə yaşıd olan kitablar da var burada. Onları açanda kitabın özü də bir xeyli müddət bundan əvvəl çap olunmuş kitabların özünün raihəsi var, qoxusu var. Özü də rəflərdə uzun müddət qalanda toz qoxusundan qarışır və o kitabı açanda ilk elə onun sehri mənim üçün həmin o həm toz deyəndə o toz köhnəliyin, qədimliyin bir əlamətidir, ünsürüdür. Bu nöqteyi nəzərdən o kitab açılanda bəzən görürsünüz kitabı açıram və müəyyən yerdə kitabda qeydlər də olur, hansı cümlələr altından çızılıbdır. Anlayıram ki, atamın oxuduğu müəyyən fikirlərdə onları özü üçün qeyd eləyibdir. Yəni, bunun özü də bir xatirədir, bunun özü də bir böyük maraq doğurur. Hemingway'in görürsünüz, üç dənədir. 1, 2, 4. Üçüncü cildini mən tələbə olanda bitirdim. Orada əcəl zəngi idi. Bununla bağlı məsələn nə? Bu İsmail Şıxlı'nın son romanı, Ölen Dünyamın demək olar ki son epizodudur. Birdən Kürün sahilindən dikdirə çıxan cığırda əvvəlcə bir cüt qulaq və sonra canavar sifəti göründü. Uşaqlar qorxudan titrədi və qaçmaq istədilər. Evdəki kitabxanaya həm də ziya otağı demək olar. Bu otaqdan əvvəlcə bütün evə, yəni ailəyə, oradan da cəmiyyətə işıq yayılır. Müsahibimiz, tanınmış jurnalist, Azərbaycan Jurnalistlər Birliyinin sədri Elçin Şıxlı da ta uşaqlıqdan o ziyadan dada-dada böyüyüb. Ona görə də Zirkola Az saytının baş redaktoru Elçin Şıxlıya sözün hər mənasında ziyalı demək olar. Ziyalını elə ziya otağında çəkdik. Təşəkkür edirəm ki, gəlibsiniz və təbii ki, belə bir layihədə iştirak eləmək mənim üçün çox maraqlıdır. Çünki bu dəyişdiyişi bir başqa dostumuz gördü. Dedi ki, ver mən də oxumaq istəyirəm onu. Ha elədim, nəysə dedi ki, indi siz oxuyursunuz, qoy mən də oxuyum. Ha nəysə kitabı verəsi oldum ona. Sonra da getdik kinoya baxmağa, Nizami Kinoteatrında.
Elə oldu ki, oradan çıxanda, zaldan elə təzə çıxmışdıq ki, Maxrich məndə idi, mən götürdüm yanım, mən aparasıydım. O birdən çıxdı ki, a deyir, kitab yadımdan çıxdı. Geri qayıtdıq zala, amma kitab təbii yox idi. Ondan sonra, yəni, atama deyə bilmirdim ki, bilirsiniz, bir var kitab bir dənədir, bir də var seriyada, 4 cildlikdir. Onun içindən biri olmayanda Sistem zəncir qırılır. zəncir qırılır. Bir xeyli demədim atama, axtardım orada, burada, bu kinistə filan da. Tapanda da deyirdilər, birini satmıram da, dördünü də satıram. Tələbəlikdə pul çatmırdı. Heç cür eləyəmədim. Axırı atama dedim ki, bəs belədir. Yəni, əsəbləşdi, amma dedi ki, yəni, kitab oxumaq kimsə istəyirdisə, heç vaxt yox demirdi. Yəni, kitabı verirdi və bizə də qadağa qoymamışdı. Dedi, Hayıf, amma ümid eləyirəm ki, o əcəl zəngini, o cildi götürən adam onu oxuyacaq. Birinci ən, yəni rus dilində hər halda dünya ədəbiyyatından oxuduğum kitab Jules Verne'in Kapitan Grant'ın uşaqlarının rus dilində özü çox böyük, qalın kitabdır. Yay tətili təsəvvürünüzə gətirilən bir üçüncü, dördüncü sinif Bu şagirdi. da macera əsərdir. Yani ben de küçüğe istəyirəm, hamı istəyir ki, ben futbol oynayaq, ne yiyək. O məcbur elədi ki, okuyacaqsan, sonra falan qədər oxu, ged oyna. O kitabı, belə deyək, məcburən oxuyandan sonra məni də dayandırmaq mümkün olmadı, o həvəs yarandı. Və ondan sonra bütün nə qədər, yəni təbii hamısını oxumamışam, amma bir xeylisini oxumuşam. Kitablar həm də insanı öz uşaqlıq dünyası ilə görüşdürür. Bəlli yaşa çatdıqdan sonra gəncliyinə, uşaqlığına qayıtmaq istəyən kəs özünü səhifələrin arasında tapır. Elçin müəllimlə isə bu zaman səyahətini təkcə kitabların yox, şəkillərin vasitəsilə edirik. Bu babamdır, bu atamdır, bu Əhməd Seyidov, Səməd Seyidovun babası. 2 yaşım yoxdur orada, 59-cu ildir. Elə şeylərdən yazılır ki, necə deyim sizə, əsər hansısa bir qəhrəmanı, şəxsiyyəti göstərmək üçün yazılır, xarakteri göstərmək üçün yazılır. Amma indikilərin böyük əksəriyyətində xarakter deyə bir şey yoxdur. Yəni, qəhrəman yoxdur. Qəhrəman mənfi də ola bilər, müsbət də ola bilər. Qəhrəman ümumiyyətlə, yazıçı demir ki, bu adam müsbətdir yaxud mənfi qəhrəmandır. Oxucu özü yəni müəyyənləşdirir. Kim bəyənir, kim bəyənmir. Həyatdan gələn şeylər var. İndi fantastikadırsa o bir başqa şeydir. Bizdə çox təəssüf ki, nə süjet xətti olur, sadəcə olaraq murdarçılıqdır. Həyatın ən murdar tərəflərini yazırlar. Mən demirəm ki, yazmaq lazım deyil, amma istənilən hadisə süjet xəttində. O, hansısa bir məntiqdən irəli gəlməlidir. Məntiq yoxdursa, deməli, hadisəni sadəcə olaraq necə deyim, təsvir eləməklə heç nə olmur. Bilirsiniz, mən biraz lakonik şeyləri xoşlayıram, amma Hemingway'in əsərlərini mən rahatlıqla oxuyuram. Çox uzaq Yox, deyil. tək lakonik məsələsi deyil, onun dili lakonikdir. Hətta atam onu xoşlayırdı, amma eyni zamanda da yazıçı kimi bir o qədər bəyənmirdi. Nə demək, nə deyirdi? Jurnalistikadan gəlmişdi, publisist idi. Amma hər cümləsində nə danışırsınız? Ustaydı. Atamın iş otağında bircə portret var idi, Hemingway'in portreti. Adi insanı qəhrəman eləməyi bacarırdı. Bizimkilər qəhrəmanı da heç nə eləyirlər. Məsələn, qoca və dənizə götürüldü. Kimdir ki? Qoca Santiago, kimsəsiz bir qoca balıqçı. Amma görün nələr var. Orada hətta bir mənim çox xoşladığım bir cümlə var. O,
kiş cavan uşaq olur. Qoca Santiago'ya deyir ki, bəs mən səni oyadaram. Qoca deyir ki, yox, lazım deyil, mən özüm səni oyadacam səhər tezdəndən. Uşaq qayıdır ki, sənin heç saadın da yoxdur, heç zəngli saadın da yoxdur. Deyir, mənim zəngli saadım mənim qocalığımdır. Yəni, insan qocalanda normal yata bilmir, dərin yata bilmir. Orada bir məqam da var, axırda, sonunda soruşur, özü-özündən soruşur. Qoca ki, deyir, qoca səni deyir, kim məğlub elədi? Deyir, mənə heç kim məğlub eləmədi. Mən özüm-özümü uduzdum. Mən dənizdə həddindən artıq uzağa getdim. Elçin müəllim yaxın dostu, jurnalist Arif Əliyevin dəvəti ilə şəxsi kitabxanasının qapılarını bizə açdı. Getdi, çəkdi, ziyalandıq. Bir də gördük, ötən dəfəki qəhrəmanımız Arif bəy də təşrif buyurdu. Sanki səbəbkar olduğu görüşün keyfiyyətini yoxlamaq üçün gəlmişdi. Bəs indi növbə kimindir? Elçin bəy kimi dəvət edəcək? Təbii ki, əgər Arif bəy məni məsləhət bilməsəydi, mən Arif bəyə məsləhət biləcəkdim. Yaxud qulum əhrəmli məsləhət biləcəkdim. Amma artıq onlar mən bildiyim qədər yox, bilirəm ki, sizin verilişdə iştirak ediblər. Ona görə mən bizim dostumuz, gözəl filoloq, naşir dostumuz və bizə hərdən yazdığımız kitablarımızı nəşr eləməyə kömək eləyən, daha doğrusu nəşr eləyən dostumuz Rafiq İsmailovu məsləhət görürəm. Çünki bu adamın həyatı kitabla bağlıdır. O kitabları oxumaqla yanaşı, həm də naşirdir, yəni kitab nəşrinlə məşğuldur. Ona görə mənə elə gəlir ki, Rafiq müəllimlə söhbət eləsəniz maraqlı olar.